Siz də 2019 həkim kataloqunda olmaq istəyirsiniz? Tibbi kataloqda həkim profiliniz olduğu təqdirdə siz burada öz təhsilinizi və xidmətlərinizi nümayiş etdirə bilərsiniz. Kataloqda olmağınız sizə birbaşa 1 milyon, dolayı yolla isə 5 milyon insanla əlaqə yaratmağa imkan verir. Biz kataloqlarımızı evlərə, ofislərə və metrodakı insanlara paylamaq istəyirik. Bununla da sizə verdiyimiz 1 milyon insan sözünü tutmuş oluruq.